Vaaleykum salam və rəhmətullah. Deməli qardaş soruşur ki, körpə uşaqları necə qorumaq olar? Qardaş, birincisi, eee, körpə uşaqları qorunmamışdan qabaq birincisi valideynlər özlərini qorumaldılar. Özləri fikirlərin, namazların üzərində mühafizəkar olmalıdılar. Özləri Allahın dininə sahib çıxmamaldılar, yelənməlidilər. Aydındır? Yəni uşağı tərbiyələməmişdən qabaq birincisi insan özünü tərbiyələməlidir. Valideynin tərbiyəsi uşaq tərbiyəsindən qabaq gəlir. Bu bir. İkincisi Müsəllmanın qalasında elə bir ki uşaqları qorumaq üçün dualar var. Peyğəmbər sallallahu əleyhi və səlləm əlin qoyardı nəvələrinin başına, ümumən uşaqların başına dua oxuyardı Müsəllmanın qalasında. Əuzu bi kiləmatillahi ta'amim min şerr kulli şeytanin hamma və min şerr kulli a'inil hamma. Yəni bu duanı oxuya bilər. Bu bir. Yəni əgər uşaqda xoşa gələn bir hadisə görəndə, bir hal görəndə, bir şirinlik görəndə, yəni belə şeyləri, deməli, bu bir, ikincisi gözdəymənin elə bir ki, önlənməsi üçün Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sizdən biri elə göz oxşuyan, onu sevindirən bir şey görəndə, məşallah, tisin təbərəkə Allah tisin, yəni hər şey Allahın istəyin istəyinə oldu, Allah xeyirli eləsin, Allah bərəkətli eləsin, Allah xatadan, bəladan qorusun. Aydındır. Yəni belə-belə dualar eləmək lazımdır. O şey ki, səni xoşva gəlir, xoşva gələn şey üçün aydındır? Həsədçilərin əksi olaraq navru dualar eləmək lazımdır. Aydındır, qardaşlar, bu belə. Yox, artıq uşağa nəsə baş verərsə, uşağa nəsə baş verərsə, daha doğrusu bir şeydə xatırlatım. Necə ki, atalar buyurur, daş insana yaxından dəyir. Daş insana yaxından dəyir. Uşağın başına nəsə gəlməsi üçün qırağa bucağa getmək, yəni günahı başqalarına daxtarmaq lazım deyil. Uşağı ya ananın gözü piskunə qoyur, ya atanın gözü piskunə qoyur, ya nənənin, babanın gözü piskunə qoyur. Aydınlı qardaşlar, yəni bu məsələlərə çox diqqətli olmaq lazımdır. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, göz dəvəni qazana salır, insanı da qəbrə salır. Hətta insanı öldürəcək belə qədər görürsən ki, Göz insana zərər verə bilər. Aydındır? Və çox vaxt o, məsələn, qardaşlar ki, uşaqları ki, görürsən ki, tez-tez xəstələnir. Bunun müəyyən səbəblərindən daha doğru deyərdim ki, əsas səbəblərindən biri də valideynlərin öz uşaqları üçün az dua eləməlidir. Az dua eləmələridir, onların belə deyindir gözləridir, de, onların nəfsləridir. Ananın belə öz övladına gözü deyə bilər. Valideyn hər zaman öz övladı üçün duaya vaxt ayırmalıdır. Allahım, mə, balalarımı xatadan, bəladan, yamavdan, yıxılmaqdan, çıxılmaqdan, əzilməkdən, pis xəstəliklərdən, xoşa gəlməz hal-hadisələrdən ya Rabbi övladlarımızı qoru. Hər zaman valideyn duası ilə məldir. Aydındır, valideynin bir əlində, hətta bir əlində belədirim, asa olanda bir obridirində də dua almalıdır. Hətta uşaqları vuranda belə Əuzü billahi minə şeytanırracım. Allah səni islah etsin. Allah səni islah etsin. Bu sözlər deməlidir. Aydındır? Nə qədər salihlər var ki, onlar deyir biz valideynlərimizin dilə duasına görə də salih olduq. Valideynlərimiz hətta dey bizi dey vuranda belə biz üçün də gözəl dualar edirlər, bəd dualar etmir dlər. Aydındır qardaşlar? Bu belə. Əgər uşağa nəsa baş verərsə, heç nə, uşağa əlin qoysun atası və ya da anası evdə birən bacaran varsa, İhlas surəsinin, Fatiha surəsinin, Nas surəsinin, Fələq surəsinin bu surələri oxusun, üfləsin uşaq üstünə. Əgər başına qoysun, oxusun, qarınına qoysun, oxusun. Belə ümumən təmiz zeytun yağının üstünə oxusun, məsəl bunlar bir 10 dəqiqə götürsün, o yağla masaj eləsin. Və ya balın içini oxusun, o balla eləb ki şey, uşaqa belə deyim də de, masaj edəsən, kompress edəsən və belə şeylər aydındır. Yəni bu göz muncuğudur, nə bilim uşaq üstünə sancaq taxmaqdır, hə, belə şeylərin hamısının uzaq olmaq lazımdır bu qlofafatdır. Ancaq Qurani Kərim, Qurani Kərim və valideyn duası. Əlvi qoy Quran oxu, Ruxeylə və valideyn duası və ölü ağlar üçün dua ilə. Valideynin duası da elə bir şey radd olunmayan dualardandır. Aydındır, radd olunmayan dualardandır. سلام علیکم ورحمت الله